Soqar Azərqaz İstisalat Birliyinin səyyar qəbul otağı Kürdəmir rayonunda fəaliyyət göstərən sahibkarlar üçün təşkil olunub. Bu açıq mikrofon aksiyaları həm əhali abunətləri ilə, həm də qeyri-əhali abunətləri ilə görüşlər keçirilir. Bu həftə Ağsu regionun Regional Qastımar İdarəsində bu həftə əhali ilə və qeyri-əhali ilə açıq mikrofon aksiyalarımızı keçiririk. Ona görə yəni qaz təminatı ilə bağlı öz təsərrüfatımıza uyğun olaraq müəyyən problemlərimiz varsa və nə çətinliklərimizi dinləməyə hazırıq. Görüşdə Ağsu Regional Qaz İstismar İdarəsinin rəisi aksiyanın məqsədini izah etdikdən sonra Kobyanın nümayəndəsinə söz verilib. Ölkədə sahibkarlığın inkişafına dəstək baxımından bu cür layihələrin keçirilməsi təqdirə layiq hesab edilib. Daha sonra mikrofon sahibkarların ixtiyarına verilib. Qaz təchizatında hər hansı bir problemlərinin olmadıqlarını bildirən sahibkarlar ölkə başçısına və SOKAR rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Yəni ki, bugün qaz təminatı ilə təchizatla əlaqədar heç bir problem yoxdur. Yəni ki, qaz regional qaz dairəsi və Kürdəmir rayon sahəsi tərəfindən hər zaman gəlib yoxlanır vaxtı-vaxtında. Yəni ki, yandırdığımız qazın sərfiyyatı vaxtında ödənir. Heç bir narazılığımız, etirazımız yoxdur. Qazla heç problemimiz yoxdur, hər şey normaldır. Ağsu Regional Qaz İstismar İdarəsinin rəhbər şəxsləri sahibkarlığın inkişafına dəstək baxımından bu cür görüşlərin davamlı olacağını bildirərək sahibkarlara göstərdikləri fəallığa görə təşəkkür ediblər.